kizə bütün ağlayanlar Əli ağlasın, ona göz yaşı töksün. Bizim üçün ən ağır gecə bu gecədir. ən çətin gecə bu gecədir. Bir ustad vardı, bu gecə həmişə belə deyərdi. Deyərdi bizim bu gün yetim qaldığımız gecədir. Və düz də deyirdi. Çox gözləyib Ələyləssalam bu gecəni Neçə ildir bu həsrətlə yaşayıb. Biruzna vaxtdan gözləyir Fatiməni torpağın altına qoyandan. Həzrət Zəhranı ki dəfn elədi, dedi ki: "La xeyrə bədə ki fil həyat. Fatimə səndən sonra yaşamaqda xeyir qalmayıb. Gör neçə ildir gözləyir bu günü." Əl-Ələssəlamın bu gecə bütün balaları yığışıb yanına. Əli kimi bir ata, Əli kimi bir mövlə əllərindən gedir. Ağır bir söhbətdir. Həzrət Əli Gözün açdı, baxdı Zeynəbə, dedi Zeynəb, mənə yaxın gəl həzrəti Zeynəb yaxınlaşdı. Dedi qızım, əlivi ver əlimə. Hazreti Zeynəb Əlin qoydu məmlənin ovcuna. Dedi qızım, bax bu qardaşları var. Bu qardaşlarından birini seç ki, özünə qədə canımda can var, səni ona özüm tapışırım, məxsus tapışırım ona. Ki səndən muhayət olsun. Dedi ata mən Həsənlə Hüseyni istəyirəm. İmam Əli dedi ki, Həsənlə Hüseyn sən üm məndən sonra sənim imamlarımdır, sən ağalarımdır, mövlalarımdır. Onlardan başqa bir qardaş seç. Həzrəti Zeynəb ikinci dəfə qardaşlarına baxdı, əbəlfəzə gözləri çatışanda dedi ata əbəlfəzi istəyirəm. Bu gecə bütün yetimlər ağladı. Qufə yetimləri ağladı. Ağacan biz də sənin yetimlərini. Bizə də rəhmlə. Hamısı ağladı. Hər gecə evlərinə yemək gətirən ağadan xəbər yoxdu. İndi başa düşdülər ki, gecə qaranlığında bulara yemək gətirən Əli imiş. Xayr çelədilər dedilər icazə verin biz gedək ağamızı ziyarət eləyək. Qapı döyüldü. İmam Həsən qapını açdı. Göldü Kufə yetimləri əllərində süd qabları tutublar. Hər gecə ağamız bizim ziyarətimizə gələrdi. İşitmişü yaralanıb biz gəlmişik ağamızın dərdinə məlhəm eləyək. Ələ lanətullah alal qawmiz zalimin. La havla və la quvvata illə billah aliyil azim.